ilin ilk isti dalgasını yaşadıq. Lakin daha isti yıl və avqust ayları bizi gözləyir. Publika az xəbər verir ki, bunu trendə Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva deyib. Onun sözlərinə görə bugündən şimal küləyi isti cənub küləyini əvəz edib. Havanın temperaturu dünənə nisbətən tədricən 2-3 dərəcə aşağı inir. Sabah daha küləkli hava şəraiti müşahidə olunacaq və havanın temperaturu nəhayət öz iqlim normasına yaxınlaşaraq 34 dərəcədən yüksək olmayacaq. Lakin bilməliyik ki, həm yılda, həm də ilin ən isti ayı olan avqustda belə isti dövrlər proqnozlaşdırılır.